Bugün Azərbaycan Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunda Azərbaycanda internet dünəni, bugünü və sabahı mövzusunda Respublika Elmi Praktiki Konferansı öz işinə başlayıb. Tədbir 19-cu Baku Tel sərgi konferansı çərçivəsində həyata keçirilib və bəşər sivilizasiyasının unikal hadisəsi olan internetin aktual elmi problemlərinin müzakirəsi, həlli yolların araşdırılması məqsədi daşıyıb. Konferansı giriş sözü ilə açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Akif Əlzadə öncə rabitə və informasiya texnologiyaları işçilərini peşə bayramı münasibətlə təbrik edib, onlara fəaliyyətlərində uğurlar arzulayıb. Ölkədə informasiya cəmiyyəti elektron dövlət quruculuğu prosesindən uğurla həyata keçirildiğini deyən Akademiya prezidenti bu tərəqqi sayəsində internetin dinamik inkişaf etdiyini, istifadəçilərin sayının sürətlə artdığını vurğulayıb. Və bu tədbir də ölkəmizin İKT sahəsində əldə etdiyi son uğurlar nümayiş etdirildi. Bir daha bütün ölkələr, yəni İKT sahəsində fəaliyyət göstərən dünyanın nəhəng ölkələri Azərbaycanın sürətli inkişafı. İKT sahəsindəki uğurların şahidi oldular. Tədbirdə internet və dövlət siyasəti mövzusunda məruzələrə çıxış edən Rabitə və İnformasiya Texnologiyaları Nazir Əli Abbasov bildirib ki, ölkədə İKT sektorunun inkişafı, xüsusən də yüksək sürətli geniş zolaqlı internet xidmətlərinin artırılması istiqamətində qəbul edilən dövlət proqramlarının həyata keçirilən layihələr olduqca əhəmiyyətlidir. Bu ildə Azərbaycan bir neçə yeni texnologiyaların, həmçinin yeni şirkətlərin, İKT bazarlarının canlanması, əsasən də yeni gənclərin, start-up bir çox şirkətlərinin yaranması, həmçinin Azərbaycan şirkətlərinin beynəlxalq bazarlarda iştirakına doğru atılan addımlar, bütün demək olar ki, İKT ilində və bizim bu peşə bayramında təkcə Azərbaycanda yox, həmçinin də Azərbaycanın İKT sahəsinə həmçinin də xaricdən böyük biz diqqət və təbriklər görürük. Ölkəmizin İKT sahəsində əldə olunan nailiyyətlər inkişaf tempinin yüksəlməsi ilə dünya miqyasına artan nüfuzunda önə çəkən Əli Abbasov 2020-ci ildə Azərbaycanda kosmik sənaye, yerüstü və simsiz rabitə şəbəkəsinin inkişafı, elektron hökumət və kibercinayətkarlıqla mübarizənin yüksək səviyyə çatacağını bildirib. Tədbirdə həmçinin informasiya texnologiyaları üzrə aparıcı mütəxəssislərin, alimlərin məruzələri dinlənilib. Azərbaycanda internetin yaranma tarixi, inkişaf dinamikası, vətəndaş hüquq və azadlıqlarının təmin olunmasında internetin imkanları, sosial media problemləri və digər məsələlərlə bağlı səslənən fikirlər maraqla qarşılanıb. Qarşılıqlı fikir mübadiləsi aparılaraq verilən suallar cavablandırılır. Qeyd edək ki, konferans öz işini internet şünaslıq problemlər, konseptual baxışlar, perspektivlər mövzusunda bölmə icrası ilə davam etdirilib. Samir Abdullayev və İsa Məmmədov, Səs TV.